YouTube kanalımın daimi izleyiciləri, hər birinizi kanalda xoş gördük. Bugünkü videomda sizlər üçün çox dadlı, ətli qoğal hazırlayacağam. İlk öncə mayamızı aktivləşdirmək üçün aparı hazırlayırıq. Bunun üçün 1 xörəq kaşıq quru maya üzərinə 1 çay qaşığı şəkər tozu, 2 xörəq kaşıq un və yarım stəkan ilıqdan azacıq isti süd əlavə edirik üzərinə, yəni 100 ml süd əlavə edirik və bunları yaxşı-yaxşı qarışdırırıq ki, Un tamamilə həll olsun və üzərinə bir boşqa bilə örtürük, qoyuruq ev temperaturunda qalsın, mayamız aktivləşsin. Ayrıca bir qabın içərisinə 1 kq un əlavə edirik, 1 kq unun üzərinə 1 xörəq qaşığı duz, 1 çay qaşığı sarı kök əlavə edib bunları qarışdırıb arasında bir çuxur açırıq. Bura ev temperaturunda olan 2 ədəd ağlı sarılı yumurta əlavə edirik. 200 qram xama əlavə edirik. 150 qram ərimiş kərə yağı əlavə edirik. Bunları biraz qarışdırırıq. Yağı, xamanı, yumurtanı biraz qarışdırırıq, qarışsın. Və bu arada mayamız da artıq aktivləşib, gördüyünüz kimi, aktivləşmiş mayamızı da əlavə edirik içərisinə. Və bir stəkan ilıqdan yenə azacaq isti süd götürürük. Süd qaynar olmalı deyil, e, çox İlıqda olmalı deyil, ilıqdan biraz isti olsun. Bir stəkan, yəni 200 ml südümüzü də əlavə edərək, öncə biraz qaşıqla qarışdırıram, daha sonra isə əlimlə yoğuraraq yumşaq bir xəmir yoğururam. Onu da qeyd etdim ki, xəmir üçün ə, demək ki, istifadə olunan ərzaqlar, yəni xamadı, yumurtadı, çalşın hamısı ev temperaturunda olsun, soyuducudan götürüb birbaşa istifadə etməyin. Çünki istifadə edəcəyiniz ərzaqlar soyuqdursa, onda bu xəmrinin, yəni ə, mayalanmasını gecikdirə bilər. Və beləcə yumuşaq, çox gözəl bir xəmir yoğurdum, xəmirin üzərinə örtürəm, qalın bükürəm, qoyuram qalsın xəmirimiz mayalansın. Bu arada isə içliyi hazırlayıram. İçlik üçün 300 qram dana əti və 2 orta boy soğanı ət maşınından keçirdirəm, bir-birinə qarışdırıram və üzərinə hardasa 50 milli su əlavə edirəm, suyu çox tökmürəm. Ə, qazı yandırıram, qaza yüksək xod verirəm ki, ətimiz qovrularkən, bişərkən kəf salmasın. Qazın yüksək atəşində demək ki, ətimizin çiliyi gedənə kimi, yəni qırmızılığı gedənə kimi ətimizi beləcə qarışdırıram. Daha sonra isə qapağını qoyuram və qazın xodunu azaldıram, vam odda ətimizi yumşalana kimi bişirirəm. Artıq demək olar ki, suyu quruyana yaxındır, üzərinə bir çay qaşığı duz və ə, zövqə görə qarasiyot səprəm. Yenə də qarışdırıram. Artıq görünüz kimi suyu quruyub, üzərinə bir xörə qaşığı da yağ əlavə edirəm və bir qədər də qovururam ki, tərkibində olan suyu tamamilə çəkilsin, bir qədər də qovrulsun. Tərkibində qətiyyən su qalmamalıdır. Və artıq budur xəmrimiz, çox gözəl mayalanıb Mayalanmış xəmrimizin bir qədər havasını alırıq ki, xəmrimizdən maya qoxusu gəlməsin və mən ilk öncə xəmrimi tərəzdə çəkirəm. Xəmrimin çəkisi nə qədər gəlirsə, həmin bu çəkini də e, kalkulyator vasitəsilə 9 hissəyə bölürəm və eyni bərabərdə olmaqla 9 gündə tuturam. Bunu gözə yarıda bölə bilərsiniz, amma mən istəyirəm ki, kündələrim hamısı eyni bərabərdə olsun deyə bucür edirəm. 9 kündəmizi hamısını kündəliyirəm və üzərlərini yenə də bir salafanla və üzərindən də çay dəsmal ilə örtüb ev temperaturunda qoyuram. Bir 20 dəqiqə, 25 dəqiqə qalsınlar. Biraz da mayalansınlar ki, yuxarıları yaymaq, açmaq rahat olsun. Siz də bişirdiyiniz qoğalların bucür gözəl almasını istəyirsinizsə, mütləq dediklərimin hamısına əməl edin. Və beləcə kündələrimiz 20-25 dəqiqə qaldı, bir qədər də kündəsini aldılar. Artıq başlayırıq, bir-bir gündələrimizi -bir götürürük, altına və üzərinə un səpərək yayırıq. Onu da qeyd etdim ki, mən demək hər zaman şirin qoğalı olsun, adi şorqoğalı olsun, bu cür ətli qoğalı olsun. Mən hər zaman 9 gündən 9-unda yayıram və üst üstə e, aralarına da un səpərək üst üstə yığıram, yəni qatıyan yapışmırlar. Üzərlərini də salafanla örtürəm ki, qurumasınlar. Daha sonra isə bir-bir götürürəm, başlayıram yağlamağa. Yox, əgər bucür sizə çətin gəlirsə, onda elə bir-bir də yayıb yağlaya bilərsiz. Amma mənə bucür çox rahat olur. Kündələrin 9-unda yaymaq və üst üstə yığıram. Hər birini qoyduqca aralarına da un səpirəm və daha sonra isə başlayıram bir-bir üst üstə qoyaraq yağ çəkməyə, aralarını yağlamağa. Və burada bir kündəni mən yaymağını sizlərə göstərdim. Baxın, gördünüz ki, bucır belə nazik şəkildə yaydım. Görürsüz necə üst-üstə yığıram hamısını və yığdıqdan sonra da un səpdirəm bir az ki, kündələr bir-birinə yapışmasınlar və üzərinin mütləq hər tərəfini salafanla örtürəm ki, qurumasınlar kündələr. Bu sonuncu gündələrimizin hamısını yayırıq. Daha sonra isə demək yuxalarını yağlayacağıq. E, gördüyünüz kimi taxtanın üzərinə mən ilk öncə biraz duru yağla hər tərəfini yağlayıram. İlk yuxamızı qoyuram və kənar hissələrini ehmalca cırmadan dartaraq birləşdirirəm taxtanın üzərinə. Və e, bunların demək ki, yuxaların arasında yağlamaq üçün də mən 300 qram kərəyağını əritmişəm və kist vasitəsi ilə yuxaların üzərinə çəkirəm. İlk yuxamızı yağladıqdan sonra digər ikinci yuxanı da üzərinə qoyuram. Və yenidə ehtimalca dartaraq kənar hissələrini birləşdirirəm. Demək, qoğalımız 9 yuxadan ibarət olacaq. Hər dəfəsində də 9 yuxanı üst üstə qoyaraq aralarını yağlayıram. Ən son 9-cu yuxanın üzərini yağlanmıram. Onda nəzərinizə çatdırım ki, hansı stolun üzərində, yuxarı yanın üzərində yuxaları belə qoyub yağlayacaqsınızsa, demək, stolun üzərində mütləq çalışın duru yağla. Mənim kimi duru yağla yağlayın. Çünki kələ yağı ilə yağladıqda onda kəsərkən, rulonları bükərkən ən altdakı kündə yapışır stolun üzərinə, çırılır. Ona görə mütləq çalışın ki, stolun üzərini duru yağla yağlayasınız. Və beləcə 9 gündən, 9-unda yağlayaraq üst üstə qoyduq, yapışdırdıq kənar hissələrini və qeyd etdiyim kimi ən son gündənin üzərini mən qətiyən yağlamıram və bu artıq ən son gündəmizdir, üzərini yağlamamışam və 2 barmaq enində olmaqla gördüyünüz şəkildə lentalara kəsirəm. Məndə burada 17 ədəd lent alındı, amma kənar hissələr kiçik ölçüdə olduğu üçün o kənar hissələri birləşdirdim, 16 ədəd iri ölçüdə qoğallar alındı. Şorqoğalıdı, şirin qoğaldı, həmişə bilirəm sizlər də hazırlayırsınız, amma ətli qoğalında yeri başqa olur, yəni çox dadlı olur. Mütləq bu cürdə hazırlayın, çox bəyənəcəyinizə əminəm. Və beləcə bunları 2 barmaq enində kəsdikdən sonra dartaraq rulon formasında bükürük və mütləq büktükdən sonra da üzerlərini yenə də salofanla örtürük. Mütləq hardasa bir yarım saat, yəni 30-35 dəqiqə gözləmək lazımdır ki, hətta 40 dəqiqə belə gözləyə bilərsiniz ki, bu ə, kündələr biraz rulonlar özün tutsun ki, içərisini oyub içlik qoyub forma vermək rahat olsun. İstaylarda yay alarında bişirərkən az da gözləmək olar. 15-20 dəqiqə də gözləmək olar, amma havalar soyuq olduğu üçün ona görə bir qədər gözlətmək vacibdir. Beləcə bir qədər göstədik, Marsa yarım saatdan, çox bir 35 dəqiqə müddətində bunları belə saxladım. Baxın, kənar hissəni götürürük, orta hissəyə gətiririk və barmağımızla arasını oyuruq. Beləcə asta-asta, yavaş-yavaş, ehtimalca içərisini açırıq ki, elə açmaq lazımdır ki, baxın bu qatları qaçmasın. Qatlar hamısı yerində qalsın və 2 çay qaşığı dolu içlikdən əlavə edirik. Lə xəmirin ağzını yaxşıca möhkəm bərkitdikdən sonra ə, hələ ki qəti yəni əzmirəm üzərini və belə beləcə saxlayıram. Baxın bucur qatları hamısı üzərində qalır elə beləcə. Qatlar aşağı olmaq şərti ilə elə salafanın altına düzürəm qalsın. Bir də mütləq bunları götürərkən baxın hansı hissə nahamarsa o hissədən içlik qoyun. Nahamar hissəni götürürük, kənar hissədə olan xəmiri orta hissəsinə gətiririk. Barmağımızı salaraq beləcə yavaş-yavaş kündən arasına açırıq və arada bir diqqət edin ki, qatlar hamısı yerində qalsın, qaçmasınlar və içlikdən əla, əlavə edirik. Bu da 2 çay qaşığıda mən bəzən qoydum, 2 çay qaşığı yarım da qoydum. Elə 2 çay qaşığı dolu əlavə edin hər qoğalın içərinə. 2 çay qaşığı qoysanız, hətta yetərincə ə, hər birinə çatacaq. Və beləcə baxın, görürsüz götürürük. Baxırıq ki, hansı hissə nahamardı. Həmin hissədən mən qoyuram içərisinə və içliyi qoyub bəlkidirəm. Bucur hamısını edirik və salafanın altında saxlayırıq, hələ əzmirəm. 1 20 dəqiqə, 25 dəqiqədə beləcə gözlətdikdən sonra artıq demək qoğalları əzip forma verərək listimizə düzəcəm. Qoğal hazırlamaq bir qədər səbir tələb edir. Sizlər də bu etapla hazırlasanız, inanın ki Sizin də hazırladığınız qoğallar bucurlu, həm qatqatlı, həm də ki, hündür, çox gözəl alınacaq. Və bir 20-25 dəqiqə gözlədikdən sonra baxın, görürsüz, götürürəm, qatlar hamısının üzərində qalır. Elə hansı hissədən ki, bükmüşəm, alt hissədən. Bu hissədən, yəni qat olan hissədən sıxmıram. Elə bu alt hissədən beləcə əlimlə bir az üzərindən basıram və qatları hamısı üzərindədir qoğalların məsafəli şəkildə listimizə düzürəm. Onu da buradan e, nəzərinizə çatdırım ki, əgər qoğallarınızın biraz nazik e, alınmasını istəyirsinizsə, onda biraz xəmirin e, demək üzərindən çox sıxın, biraz nazik olsun. Yox, əgər e, mənim kimi biraz istəyirsiniz ki, qoğallarınız e, hündür olsun, onda üzərindən az sıxım. Məsafəli şəkildə listimizə düzürük. Yenə mütləq listin içərisində də bir yarım saat gözləməlisiniz. Bir 30-35 dəqiqə gözləyinkü biraz da qalsınlar və listin içərisində də mayalansınlar ki, qoğallarınız qəşəng şişsin, gözəl alınsın. Qoğalların üzərinə çəkmək üçün də bir ədəd bütöv yumurta, bir yumurtanın sarısı və bir xorə qaşığı da duru yağ əlavə edib qarışdırmışam, qoğalların üzərinə çəkirəm. Yaxşı olar ki, istifadə etdiyiniz yumurta da kənd yumurtası olsun, çünki kənd yumurtasının sarısı çox gözəl sarı olduğu üçün qoğallar da bişərkən gözəl qızarır. Və üzərinə xaşxaş -xaş səpirəm. Artıq öncədən sobamı yandırmışam. Konveksiya rejimində 160-170 dərəcə öncədən isidilmiş sobamızda 30-35 dəqiqə müddətində qoğalları bişirəm. Konveksiyasız adi sobalarda isə 190-200 dərəcə arasında bişirə bilərsiniz. İlk listimiz bişdiyi üçün artıq ikinci listimi bişməyə qoyuram. Budur gördüyünüz kimi qoğallarımız hamısı bişib hazır oldular. Çox gözəl alınıblar, həm qat-qatlı, həm hündür, həm xırçılıtlı, çox ləzzətli alınıblar. Onu da qeyd etdim ki, əgər qoğallarınızın xırçılıtlı olmasını istəyirsinizsə, bir 30-35 dəqiqə müddətində bişirin. Yox əgər yumşağalmasını istəyirsinizsə, xırçılıtlı olmamasını istəmirsinizsə, onda 25 dəqiqə müddətində bişirin. Baxın, gördünüz kimi çox gözəl alınıblar qoğallarımız, həm görünüşü, həm dadı möhtəşəmdir. Mütləq sizlər də hazırlayın, 100% bəyənəcəyinizə əminəm. Qoğallarımı hələ tam soymuyublar, amma mən birinin içərisində kəsib sizlərə göstərmək istəyirəm. Gördüyünüz kimi içərisi çox gözəl bişib. Qatları hamısı tək-tək bilinir. Qat-qatlı, xırçılıtlı, çox ləzzətli qoğallar alınıblar. Göz haqqınızı halal edin. Videonu izlədikdən sonra like düyməsinə basmağı və şərh yazmağı unutmayın. Çünki bununla siz kanalımın böyüməsində, videomun çox insanların qarşısına çıxmasında mənə çox böyük dəstək olmuş olursunuz. Sağ olun, sağlamlıqla qalın.